Innal hamda lillah <Sessizlik> nahmaduhu wa nasta'inuhu wa nastaghfiruhu wa na'udhu billahi min shururi anfusina wa min sayyi'ati a'malina man yahdihillahu fala mudilla lahu wa man yudlil fala hadiya lahu wa ashhadu an la ilaha illa Allah wahdahu la sharika lahu wa ashhadu anna Muhammadan abduhu wa rasuluhu amma ba'd Keçəndə fəki dərsimizdə ibadətin bəzi növlərinə toxunduq, dua barədə danışdıq, ümid və qorxu barədə danışdıq. Bugünkü dərsimizdə də müəllif başqa bir neçə növ ibadətlərdən danışır. Qal el-musannifu rahimahullah və dalilü't-tawakkuli qəuluhu taala və alallahi fatəvəkkəlu in kuntum mu'minin. Müəllif Şeyx Mühammad ibn Abdülvahab Allah ona rəhmət eləsin buyurur: "Təvəkkülün dəlili, yəni təvəkkülün Allaha ibadət olmasının dəlili Allah Taala'nın Əl-Maida surəsi 23-cü ayəsidir ki, o buyurub: "Əgər möminsinizsə, əgər iman etmişsinizsə, Allaha təvəkkül edin." Və qavluhu: "Və men yətəvəkkəl aləllahi fəhu vasbuh." Həmçinin At-Talaq surəsinin 3-cü ayəsində Allah Taala buyurur ki, Kim Allah'a tevekkül edərsə, o ona yetər. Allah ona yetər. Əşşərh. Sonra Şeyx Übeyd Əl-Cabiri, Allah onu qorusun, şərhə başlayaraq deyir: "Ət-tevaqqul lugatan ət-təfvid. Tevekkül arab dilində təfvid, yəni tapşırmaq, həvalə etmək, yəni bir şeyi kiməsə buraxmaq mənasındadır." وكله اذا فوضه وكلت فلانا اي فوضته في الامر يعني yəni, men bir meselede filan kəsi e, vekil etdim yani bu tavakkul sözünün mənasıdır yani waqaltu fulanan bir kəsi vekil etdim bir kəsə təvkil etdim o deməydi ki mən nə isə ona buraxdım nə isə ona tapşırdım والوكاله هي جعل الانسان نائبا مفوضا عنه فيما يخصه وكاله اس يعني şəriəi termin olaraq vakələ fiqdə nə deməkdir bir insan özünə aid bir şeydə başqasını öz yerinə naib edir özünün əvəz edicisi edir yəni bir şeyi ona tapşırır aydındı bizdə də var e, vəkalət yəni bir şeyi gedirsən rəsmi orqanlarda qol çəkirsən, məsələn, ona etibarlama verirsən və s. Bunlar hamısı nədir? Vakailədir və, və bu söz təvəkkül sözü ilə eyni köklü sözdür. Ləsləhan təvəkkül sözü ibadət olaraq istilahda, yəni elmi istilahda əqidə termini olaraq nə demə idi? Etimadul qalbi alallahi azza və jalla fi jalbin nəf'i və daf'i zarr bir faydana gəlb etmək üçün və ya bir zərəri dəf etmək üçün qəlbin Allaha etimat etməsi. Bu təvəkkülün şəriətdə mənasıdır. İslahda mənasıdır. Və təvəkkülü la yunafil asbab al-mashru'a, bal yattifiqu ma'aha. Allaha təvəkkül etmək, qəlbi ona bağlayıb işi ona buraxmaq Şəriətdə icazəli olan səbəblərdən tutmağı qadağan etmir, ona zidd deyil. Əksinə, onunla bərabərdir, onu, ona çağırır. Onunla müttəfiqdir. Və qəssəbətə sıhhatul əxz bil əsbab ma'at tawakkuli və min zalikum an Rasulullah sallallahu alayhi və sallam, və o seyyidul mutawakkilinə, kana yattəxizul əsbaba ma'at tawakkulihi alallahi və şərh deyir ki şəriətimizdə təvəkkülllə bərabər səbəblərdən tutmaq, səbəbləri əməl etmək e, gəlibdir, sabit olubdur və buna misal da peyğəmbərimiz Allah rəsululu sallallahu alayhi və sallam hansı ki təvəkkül edənlərin ağası idi, ən gözəl şəkildə təvəkkül edən idi. Buna baxmayaraq Allaha təvəkkül etməklə bərabər həmçinin səbəblərdən də tutardı. Vəmin axzehi sallallahu alayhi və sallam bil əsbab, o, əgər bir səfər etmək istəsə, başqa bir şeylə də görürdü. Və misal olaraq peyğəmbərimizin sallallahu alayhi və sallamın təvəkküllə bərabər, həmçinin səbəblərdən tutmasının misalı nədir? O, hər hansı bir yerə yürüşmək istəyəndə, döyüşə çıxanda, yəni hücum etmək istəyəndə nə edərdi? başqa bir yerə e, yönələrdi. Yəni düşməni aldatmaq üçün düşmənin e, düşmənə gedib bəlkə də xəbər çatacaq deyə, yəni bilməsin deyə birinci başqa yerə çıxardı. Yəni əgər düşmən şimalda yerləşirsə, o birinci məsələn cənuba çıxardı ki, qoy düşməni çaşdırsın, düşmən bilməsin. Sonra başqa bir yolla, yəni yolunu dəyişərək düşmənə hücum edərdi. Bu da nədir? Bu da Yəni səbəblərdən tutmaqdandır. Ma'a i'dad al-uddat al-kafiya laha. Həmçinin başqa bir səbəb də nədir? Döyüşə çıxmadan öncə kifayət edəcək qədər hazırlıq görərdi. Silah baxımından, vəsaitə baxımından, e, yəni hazırlıq görərdi. Yəni elə-belə kör-köranə e, biz müsəlmanlarıq, biz Allah'a təvəkkül etmişik. Allah bizə ə e, Nasr qələbə qal söz verib deyə körkoranə döyüşə çıxmazdı bütün lazım olan səbəblərdən tutardı Limada yu'arji bighayriha hada min al-asbab al-mashru'ati hatta la ya'lam al maghzubuna min al-kuffar deyir ki niyə görə səbəb niyə görə e, peyğəmbər sallallahu əleyhi və səlləm döyüşə çıxanda düş, düşmən tərəfə yox birinci başqa tərəfə çıxardı. Bu nədir? Şəriətdə icazəli olan səbəblərdəndir, səbəblərdən tutmaqdır ki, qoy kimə ki hücum eləyəcəksən, kafirlərdən onlar bilməsin, yəni xəbər tutmasınlar, yəni hazırlaşa bilməsinlər və s. və lamma kana yomul fethi jehhez 10000 bi kamil uddetihim və atadihim və həmçinin misallar burada qeyd eləyir. Deyir, fəth günü Məkkənin fəthində Peyğəmbər sallallahu alayhi və səlləm görən hansı səbəblərdən tutmuşdu? 10 minlik tam təchizatlı, tam hazırlıqlı və silah və s.ə, yəni döyüşdə nə lazımsa bir ordu hazırlamışdı. Və kana sallallahu alayhi və səlləm ya'zilu mimma afa Allahu alayh nafaqat ahlih sanah əhəminin başqa misalda olur ki peyğəmbər sallallahu alayhi və sallam bilirsiniz döyüş zamanı biri var qənimət ə, yəni döyüşüb ə, qalib gəlirsən və qənimət əldə edirsən biri də var ki döyüşsüz qazanılan qənimət Yəni döyüşsüz, ə, yəni qan tökmədən, yəni döy döyüş baş vermədən ə, nələrsə əldə elirsən, bunları neyndi? Peyğəmbər sallallahu əleyhi və səlləm belə olan halda öz ailəsi üçün bir illik hazırlıq götürərdi, özünə götürərdi. Aydındır? Yəni bu qənimətdən belə deyək, bir illik öz ailəsinə yetər, yetəcək qədər ə, mal götürərdi. Və qad əmr Allahu subhanahu və təala al-ibadə bis-səy bitalab al-kəsb fi ayatun kəsirə fi kitabi və Allah təala öz kitabında ə, öz qullarına ə, halal ruzi, halal qazanc qazanmaq üçün ə, çalışmağı bir neçə yerdə əmr etmişdir və peyğəmbərimizin sallallahu əleyhi və səlləmində bu etdiyi hansı ki o qənimətdən özünə ə çatacaq qədər ailəsinə çatacaq qədər bir il ərzində çatacaq qədər mal götürməsi. Bu da nəyi göstərir? Bu da onu göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm təkcə təvəkkülllə kifayətlənmirdi. Yəni təkcə təvəkkül edib heç nə eləməyib evdə oturub gözləmək olmaz. Nə iş əməlsən, çalışmalsan, qazanc qazanmalsan və s. Bu da o səbəblərdən biri idi. Huvallazi <Sessizlik> ja'alalakumul arda zalulan famshu fi manakibiha Allah Teala'nın qazan üçün çalışmağı çalışmağı əmr etdiyi ayələrdən biri də El-Mulk surəsi 15-ci ayədir ki, Allah Teala buyurub ki O yeri sizin üçün tabe edəndir. O, yəni Allah yeri sizin üçün tabe edib tabe edəndir. Famshu fi manakibiha tərəflərində, yəni yerin ətraflarında gəzində olan. Aydındı? Yəni ki, Allah Taala yeri sizin üçün tabe edib və siz bu yerdə gəzindolanın çalışın, ruzinizi qazanın, qazancınızı qazanın. Və qala sallallahu alayhi və sallam, "Əgər siz Allaha həqiqi təvəkkül etsəniz, rızqınızı kimi rızq verir ki, quş tağdu xima asan və tərruh bitana. Həmçinin Peyğəmbərimiz sallallahu alayhi və sallam Buxari və Müslimin rəvayət etdiyi səhih hədisdə buyurub ki, fikir verin, çox gözəl hədisdir. Əgər siz Allah'a haqqı ilə təvəkkül etsəydiniz, o sizi sizi o sizə quşlara verdiyi ruzi kimi ruzi verərdi. Yəni necə ki quşlara ruze verir, eləcə də sizə verərdi. Çünki quşlar səhər vaxtı qarınları boş, ac halda yuvalarından çıxarlar və axşam vaxtı isə qarınları dolu halda öz yuvalarına dönərlər. والمعروف عند العقلاء أن الطيور لا تمكث في أوكارها أو أعشاشها، بل تخرج منها في الصباح جائعةً تضرب يمينا وشمالاً تفتش عن قوتها، وتعود وقد ملأت حواصلها، حواصلها. ذا شيخ Yəni ağıl sahibləri bilirlər ki, yəni bu hədisdə fikir verən quşları misal çəkir. Niyə görə? Çünki ağıl sahibləri bilirlər ki, quşlar öz yuvalarında oturub qalmırlar. Onlar nə edirlər? Səhər vaxtı ac olaraq çıxırlar yuvalarından, sağa, sola yönələrək nə edirlər? Öz ə, yəni ruzilərini, öz yeməklərini axtarırlar. Fə axşam da qayıdanda artıq necə qayıdırlar? Artıq öz ə, çinədanlarını ə, yəni doldurmuş vəziyyətdə qayıdırlar. Yəni qarnı tox qayıdırlar. Aydındır? Fə həzün minhu sallallahu alayhi və sallam alə səy fi tələbir rizk liənnəhu darəbə lanə məsəlan fi tayıli və qəd ərfənə halətəha qəblə qəlil. Və bu hədisdə Peyğəmbər sallallahu alayhi ve sellem bizi ruzi axtarmağa, ruzi üçün çalışmağa çağırır, həvəsləndirir. Çünki o quşu, quşları bizə misal gətirir və biz də onların halı barədə az az öncə xəbər tutduq. El-Ayətül-Kərimə və alallahi fetəkkəlu in kuntum mu'minin Bu ayə gəldik fi axir el hiwal elli qassehullah subhanahu ve taala am Musa ve qavmi. Bu aya bayaq metninde oxudugumuz eğer möminsinizsə Allah'a tevekkül edin ayəsi hər də gəlir. Allah subhanahu ve taala Qurani Kerimdə Musa alayhisselamla onun gövmə arasında olan bir dialoqu bizə çaxtırır, hekayə eləyir və bu ayə də bu dialoqun sonunda gəlir. Fə mədə qala lahum Musa. Qala ya qavmi dukhulul ardal muqaddasa. Ya qavmi dukhulul ardal muqaddasəlləti ketəbəllahu lakum. Əl-Məidə 21-ci ayədə. Ya Musa əleyhəssalam bu dialoqun sonunda öz qövminə buyurur ki: Ey qövmim, Allahın sizə yazdığı bu müqəddəs torpağa girin. Musa əleyhissalam Allahın əmrini onlara çatdırır. Faqal al-qawmu leh. Gövmü isə ona deyir. İnna fiha qawman jabbarin. Dir orada, yəni bu bu yerdə, bu torpaqda e, pəhləvanlar, yəni böyük, güclü insanlar var. وَاخِرُ مَا قَالُوا فَسَنُنْذِرُكَ رَبُّكَ فَقَاتِلْهَا إِنَّهَا هُنَا قَاعِدٌ deyirlər ki, fikir verin. Sən get öz Rəbbinlə bərabər döyüşün, biz isə burada oturacağıq. Aydındır? Yəni Allah Taala və onun elçisi Musa əleyhissalam onlara, yəhudilərə əmr eləyirlər ki, Bu torpağa girin. Allah təala bunu sizin üçün yazıb. Onlarsə orada olan güclü insanlardan qorxaraq neynilər ora girmirlər və deyirlər: "Musa əleyhissalam ki, get öz Rəbbinlə bərabər, sən vuruş biz burada oturub gözləyəcəyik." Wal ma'na la yumkinu an nazhaba wa kayf ta'muruna an nadkhulaha wa fiha man fiha min al-jabbarin. Yəni bunun mənası, bunların sözlərinin mənası odur ki, mümkün deyil biz gedə bilmərik necə sən bizə bura girməyə əmr eləyirsən ki, orada cəbbar olan, yəni güclü olan, pahlavan olan insanlar var. Idhab anta waram buka faqatila. Get Rəbbil nə bərabər vuruşun. Və hada raddun fi gha'yatil jələfəti və su'il ədəb. Və bu cavab nədir? Bu bu cavab yəni son dərəcə axmaq və ədəbsiz bir cavabdır. Fembara raculani min almu'minina min aluqala alakyas li'radd alayhim. Va onların arasında, yəni yahudilərin arasında iki kişi olur ki, mömin olurlar və həmçinin ağl sahibləri və fərasət sahibləri olurlar. Onlar özlərini qabağa verərək öz, yəni qalan qövmə nə edirlər? cavab verirlər. <laughs> Allah Taala buyurur: "Qala raculan min allazina yakhafun an'ama Allahu alayhim adkhulul. Udkhulu alayhimul baba fa idha dakhaltumuhu fa innakum ghalibun. Wa ala Allahi fatawakkalu in kuntum mu'minin." Və bu iki kişi nə deyir? Allah Taala buyurur ki, Allahın nimət verdiyi, yəni Allahın onlara nimət verdiyi və qorxan Yəni Allahdan qorxan iki kişi dedilər. Onlara bu bu qapıdan girin. Yəni bu bu yerə, yəni o pehləvanlar olan yerə bu qapıdan girin və siz girsəniz həqiqətən şübhəsiz ki siz qalib olacaqsınız və Allaha təvəkkül edin əgər möminsinizsə. Aydındır? Əlbuki yəni, iki kişi, iki kişi mömin olurlar, ağlılı olurlar və bilirlər ki, əgər bunu Allah Taala onlara əmr eləyibsə, onda nədir? Gərək onlar bu qapıdan girsinlər və əgər girərlərsə, onda qalib olarlar və öz qəvimlərinə deyirlər ki, əgər möminsinizsə, Allaha təvəkkül eləyin. Əl-Maidə 23. Və məana Əlbəttə fikirlərdiz biz burada mətində bu ayələrin ancaq sonunu e, müəllif gətirib əsas bizə lazım olan hissəsini ki və alallahi fetevakkalu in kuntum mu'minin əgər möminsinizsə Allaha təvəkkül edin. İndi burada şeyx də bizə nəyi izahat edir? Yəni niyə görə bu aya bu harda gəlib? Yəni nə nə demək istəyir? Burdan biz nə fayda götürürük? Və bu bu hissəni biz oxuduq. Aydındır? Wal maana xuzubil asbab Bu ayənin mənası, bu sözün əmrinin mənası odur ki, səbəblərdən götürün, səbəblərdən tutun. Vadxulul babe alayhim kema amarakum nabiyukum. Və bu səbəb də nədir? Necə ki sizə öz peyğəmbəriniz əmr eləyib ki, bu qapıdan girin, siz girin. Yəni bu səbəbi götürün, bu səbəbi əməl edin. Yuqalu inna ahadahuma yushabinnun sallallahu alayhi ve sallam. Və deyilir ki, təfsir alimləri deyirlər ki, Bu iki kişidən biri Yusha bin Nun adlı peyğəmbər olur. Unzuru ila al-aql. Siz ağla baxın. Qala udkhulu kama amarakum nabiyukum wa tawakkalu ala Allah. Və məa zalika if'alu as-sababa ma umirtum bihi ma'a tawakkuli ala Allah azza vecâl. Deyir ağla baxın. Görün nə deyirlər bu iki ağıllı mömin kişi? Deyirlər ki Necə ki peyğəmbərnə sizə əmr edib, ona uyğun olaraq girin. Yəni bu qapıdan o yerə, o e, belə deyək də torpaqlara girin və Allaha təvəkkül edin. Aydındı? Yalnız təvəkkül demir. Yəni təvəkküllə bərabər, Allaha təvəkküllə bərabər nə edəyin? Həmçinin səbəbə əməl edin. Bu səbəbi peyğəmbər sizi bildirib. Yəni ora girmək lazımdır. Bu səbəbdir. Və eyni zamanda da Allaha təvəkkül edin. أيدن وهذه الآيه جاء بها تذكيرا لنا ففيها بالاضافه الى الامر بالتوكل وانه شرط في الايمان وعلى الله فتوكلوا ان كنتم مؤمنين التحذير من سلوك مسلك المكذبين مثل بني اسرائيل مع موسى و شيخ diyor ki لا və bu ayədə təvəkkülü əmr etməklə bərabər və ə, təvəkkülün imanda şərt olmasının bildirilməsi ilə bərabər çünki deyir əgər mömənsinizsə Allahə təvəkkül edin. Yəni ə, təvəkkül deyir ki, mömən olmaqda olmağa şərtdir. Bununla bərabər bu ayədə nə var? Yalan, yalanlayanların Bənu İsrail kimi, Yahudilər kimi, yəni yalanlayanların yolundan çəkinmək əmri var. Aytdı, yəni bizə Allah Taala bu hissəni bizə çatdırmaqla, bu ayələri bizə çatdırmaqla nə deyir? E, deyir ki, yəni o yalanlayanlar kimi olmayın. Onların yolunu tutmayın. Necə ki, Yahudilər Musa əleyhissələma qarşı belə elətdilər. Kəma annahu fi sıyaq Təsliyyetun Nebiy sallallahu alayhi ve sellem və o, göndərilənlərdən biridir ki, onların sözü radd edilmişdir. Həmçinin bu ayədə nə var? Peyğəmbərimizə sallallahu alayhi ve sellem təsəlli var. E, sanki bu ayələrlə ona deyilir ki, sən sözü, əmri geri çevrilmiş, radd olunmuş ilk elçi, ilk rasul deyilsən. Aydındı? Bu ayədə görün, e, nə qədər faydalar çıxartdı. Təvəkkülün vacibliyi, təvəkküllə bərabər səbəblərdən tutmağın lazım olduğu, təvəkkülün imanda şərt olması, Yahudilərin yolundan, yalanlayanların, yəni Allahın əmrlərini, peyğəmbəri, peyğəmbərləri yalanlayanların yolundan uzaq durmağın vacibliyi, hətcinin peyğəmbər sallallahu alayhi və sallama bu ayədə təsəlli var. Əla ayə-lər ökhra və men yətowəkkəl aləllah fehu vasbu vəadəllah Va subhanəhu və təala lilmətəwəkkil aləyhi biənəhu hasbu ey kafi. İkinci ayə isə mətnində gələn ət-Talaq surəsi 3-cü ayəyə Allah təala buyurub ki, kim Allaha təvəkkül edərsə o ona yetər. Allah təala vəd verir ki, kim Allah'a təvəkkül edərsə o ona yetərlidir. Ona fayətdir. Qaləl musennifü rahimahullah. Və dəlilü rəğbəti və rəhbəti və xuşu. Artıq təvəkkül ibadəti barədə sözümüz bitdi. İndi isə müəllif deyir: rəğbə, yəni rəğbət və rəhbə, yəni biz buna rəhbət də deyə bilərik. Düzdür, mən bunu Azərbaycan lüğətində tapmadım bu sözü. Və xuşu, həmçinin xuşu. Bu 3 ibadətə dəlil qəuluhu təala innəhum kənu yəsəriəun fil xeyrəti və yədəunənə rəğəbən və rəhəbə və kənu lənə xaşiəin. Ənbiya surəsinin 90-cı ayəsində Allah təala buyurur ki, şübhəsiz ki, onlar xeyr işlərdə xeyr eh, işlərə tələsərdilər, yarışardılar. Yəni tələsərdilər. Həmçinin bizə Rəğbət və rəhbət ilə ibadat edərdilər, dua edərdilər, yalvarardılar və bizə, yəni Allah'a itaat edərdilər, xuşulu olardılar. İndi burada rəğbət, rəhbət və xuşunun mənaları gələcək. Ar-rəğbətu və r-rəhbətu mütaqabilan. Rəğbət və rəhbət e, antonimdir, yəni əks mənanı daşıyırlar. فالرغبة الطمع في الطمع والضراعة رغبة طمهدر بشيء استماي رغبة اتمي ما اتمي والرغبة الخوف رغبة سا يعني رغبة اكسد والخشوع هو الخضوع لله عز وجل خشوع الله اه Allaha rəğm olmaq, Allaha təbə olmaq, Allaha itaat etmək, Allah qarşısında zəlil olmaq. Aydındır? Hadihil ayatu mimma asna bihi Allahu ala khasatihi wa humul anbiya'u alayhimus salatu was salam. Bu aya bu ayədə Allah təala öz xass qullarına, peyğəmbərlərinə səna edir, onları tərifləyir. Faqad wasafahumullahu azza wa jalla fi hadhihi al-ayati bi'idati sifatin taammaluha Wa bu ayedə Allah təala peyğəmbərlərini bir neçə vəsiflə vəsf edib. Onları düşünün, onlara fikir verin. Avvalən al-musara'atu fil khayrat. Birincisi, xeyr işlərdə, xeyr aməllərdə tələsməyə, onlara can atmaq. Wa saniyatü و يَدْعُونَنَا رَغَبًا وَرَهَبًا يَجْمَعُونَ بَيْنَ الرَّغْبَةِ, الرغبة وَالرَّهْبَةِ ikinci vəzifə isə onların Allah'a rəğbət və rəhbətlə ibadət etmələri, dua etmələridir. Və onlar bu ikisinin arasında cəm eləyirlər. Rəğbət və rəhbət. İkisi də olur peyğəmbərlərdə. Və həkəzə Kulləma uzməl iman fi qalbil abdi uzm fi qalbi rəğbə və rəhbə və deyir beləcə əgər qulun qəlbində iman böyüyərsə, çoxalarsa, onun qəlbində rəğbət və rəhbət də çoxalar. Çünki rəğbət və rəhbət nədir? Sən Allaha itaat edərək Allahın eee Allahın savabına rəğbətin olur. Yəni Allahın ə rəhmətinə, Allahın nemətlərinə, Allahın mükafatına rəğbətənirsən, tamahlanırsan. Aydındır? Rəhbət isə nədir? Onun əksidir. Sən Allahın ə, əzabından, oddan, yəni rəhbət edirsən, qorxursan, itaat edirsən ki, Allah Teala səni cəzalandırmasın. Vələhəzə qala Allahu əzə və jəllə vəduhū xəvfen və tamə. Onu da Allah Taala Ərəf surəsə 56-cı ayədə buyurub ki ona qorxaraq və tamah edərək onun dua edin, ibadət edin. Aydındır? Yəni qorxu və rəğbət. Bunlar insan Allah'a dua edəndə, yalvaranda bunlar olmalıdır. Həmçinin ibadət edəndə bunlar olmalıdır. Və sifətü'l-axira bu ayədə peyğəmbərlərin vəsf olunduğu sonuncu sifət, sonuncu vəsf isə və kanu lana xashiin onlar bizə, yəni Allah'a xushu xushulu idilər, yəni itaat edirdilər, ram olmuşdular, fəbi olmuşdular. Həzi sifatu awliya'illah. Bu Allahın övlüyalarının, dostlarının sifətləri, yəni vəsfləridir. Və fizikr-i sifət-i auliyai əmr-ün bit-ta'assibihim. Allah Taala'nın öz evliyalarının vəsiflərini bizə çatdırmasında nə var? Onlara oxşamağa əmr var. Onların yolunu getməyə getmək barədə əmr var. Yəni peyğəmbərlər belə idilər, siz də belə olun. Kəma an fi zikri sifati fucari vel asati tahziren we naheyan an etşebbeh bihim. Həmçinin Quran-ı Kərimdə həyə sünnədə facirlərin, yəni fasiqlərin və günahkarların vəsflərinin olması da nədir? Bizə bir qadağadır. Bizi bizə bir çəkindirmədir ki, onlara oxşamayın. Wa hada min al-asali bil bədi. Bu gözəl üslublardandır. Fəzikrüs sifatil hamidati فيه əmrun bi fi'liha və tə'assi bi əhliha və zikrüs sifatil qəbihati فيه nəhiun an fi'liha və təhzirun min əhliha. Bu üslub nədir? Gözəl vəsiflərin təriflənən, vəsiflərin zikr olunmasında onları əməl etməyə və özünü onlara oxşatmağa bir əmr var özünə onlara edənlərə, yəni o vəsiflərin sahiblərinə oxşatmağa oxşatmaq barədə bir əmr var və həmçinin pis vəsiflərin zikr olunmasında da onlar onları etməyə qadağa və e, onları onların sahiblərinə, yəni bu pis əməllərin sahiblərinə özünə oxşatmağa qadağa vardır. Bununla da bu üç ibadət barədə qısa olaraq e, sözümüz bitdi. قال المصنف رحمه الله ودليل الخشيه قوله تعالى فلا تخشوهم واخشوني مؤلف بيقولور الله nə rəhmətləsin xəşiyyətin dəlili Allah təalanın Bəqərə surəsi 150-ci ayəsidir onlardan qorxmayın məndən qorxun xəşiyyət Azərbaycan dilində əslində var bu söz qorxu deməkdir əşşar الخشية كما قال بعض اهل العلم خوف يصحبه تعظيم خشيت خشيه بعض الالمهلين dediyi kimi təzimə bərabər olan qorxudur. Yəni qorxudur, lakin hər qorxu deyil. Aydındır? Yəni misal üçün hansısa bir heyvandan qorxuya Ərəblər xauf deyirlər, qorxu deyirlər, ancaq xəşyə demirlər. Xəşyə nədir? Əzəmətlidən, yəni təzim edərək, yəni Allahdan onu əzəmətləndirərək nəyinirsən qorxursan. Bu xəşyədir. Və hadihi l-ayatu fəla təxşəwūhum wəxşəūnī. Onlardan qorxmayın, məndən qorxun ayəsi. Qabləhə və min haysu xarəcə təvəlliwəcə şətrə l-məscidil-həram. Və haysumən kuntum fa wallu wujuhakum şatran lə allə yekunə lin-nasi əleykum hüccə illə alləzina zaləmu minhum fə la takşəwuhum wəxşəwun. Bu ayədən əvvəl nə gəlir? Yəni ayənin əvvəli nədir? Allah təala buyurur ki: Hər açıqsanız üzünüzü Məscidül Harama tərəf tutun. Hər də olsanız üzünüzü ona tərəf tutun. Qoy insanlarda sizə qarşı hüccət olmasın. Yalnız o zalımlardan başqa, zülm edənlərdən başqa siz onlardan qorxmayın, məndən qorxun. Aydındır? İndi ayənin qısa mənası gələcək. Ennasu minhumu-l-yahudü alladheena arjafu. Lə mənsur surifə surif nəbi sallallahu alayhi və sallamə ilə Kəbəyə salatə üçün vəhül min Beytul Məqdisi qalu mə vəlləhum an qiblətəhuməlləti kənu aləyha insanlar və onlardan xüsusən də yəhudilər nə etdilər peyğəmbər sallallahu alayhi və sallama qibləninin dəyişdirilməsi əmri veriləndə Beytul Məqdisdən yəni Qudsdan Kəbəyə ə e, namazda üzünün Kəbəyə doğru durulmasının vacib olması barədə əmr gələndə çünki bilirsiniz ki, namazın ilk vaxtlarında nə idi? Beytul-Məqdisə e, üz tuturdular. Yəni qiblə oraydı. Sonra Allah Taala -tə əmr elədi ki, üzünüzü Beytul-Məqdisə yox, Kəbəyə tutun. Və bunda da bəzi insanların Münafiqlərin, həmçinin Yahudilərin də əlinə fürsət düşdü və onlar nə etdilər? İnsanları qorxutmağa, insanları şaiələr yayaraq, qəlblərini bulandırmağa, onları azdırmağa başladılar. Və onlar nə dedilər? Allah Taala bunu bizə bildirir ayədə. Onlar dedilər ki, onları əvvəlki qiblələrindən çevirən nə oldu? Aydındı? Yəni bir çox şayələr, şübhələr yaydılar ki, necə oldu ki, əvvəlki demək əvvəlki qiblələri səhv idi, o namazları qəbul değildi və s. belə şübhələr yaymağa başladılar. Aydındır? Və Allah Taala da e, nə nədi? Buyurdu ki, harda olsanız üzünüzü e, Məscidül Haram'a tutun, düzdür? Və onlardan qorxmayın, məndən qorxun. Yəni ayənin sonunda dedi ki, onlardan qorxmayın. ما هذا ارجاف حتى تمرض القلوب الضعيفه من المنافقين بو منافقين olan bir قورخوتما دكي فحذر الله سبحانه نبيه صلى الله عليه وسلم والمؤمنين بقوله فلا تخشوهم وخشوني وولوا وجوهكم شطر المسجد الحرام حيث ما كنتم lən hādih əvāmırullāh. Ə e, deyir ki, Allāh təala da nə idi? Onlara cavab olaraq öz peyğəmbərini və möminləri çəkindirdi və onlara əmr elədi ki, onlardan qorxmayın. Məndən qorxun və üzünüzü Məscidül Hərama tərəf tutun, harda olsanız. Çünki bunlar nədir? Allahın əmrləridir. Wa əvāmurullāhi lā yukhshā fīhā lawmatul la'im abadan. Yef'al al-insanu ma amara Allahu bihi wa Allahin amrilarinda da heç vaxt kiminsə qınağından çəkinmirsən, qorxmursan. İnsan nə edir? Allahın ona əmr etdiyini yerinə yetirməlidir və kimsə qınayacaq, kimsə nəsə deyəcək, bu barədə düşünməməli idi, bundan qorxmamalı idi. <laughs> Qala al-musannifu rahimahullah wa dalilul inabati qawluhu taala wa anibu ila rabbikum waslimu lahu alaya az-zumar 54 demə indi keçirik növbəti ibadətə müəllif Allah ona rəhmət eləsin deyib inabətin dəlili inabət sözünün mənası bizdə də var köhnə sözdür Allaha üz tutmaq qaytmaq yəni bir növ tövbə də onun mənasına daxildir Ə, İnabətin dəlili Allah Taala'nın Zümer 54-cü ayəsidir ki: Rəbbinizə dönün, Rəbbinizə tərəf yönəlin və ona təslim olun. Əşşərh. V anību ilā rabbikum aqbilū alayhi biṭ-ṭā'āt. Şərhdə şeyx deyir ki, Rəbbinizə qarşı dönün, yəni bu inabətin mənası, inəbənin mənası nədir? aqbilu alayhi bitta'at allaha itayetlerle yani itayetler ederek ibadetler ederek allaha yönəlin allaha qayıdın aydındı bunun mənası odur inabətin mənası itayetlerle allaha qayıtmaqdır wa aslimu la fel inabatu iza ufridat fehiya bi ma'na al-islam wa bi ma'na al-iman deyir ki və ona tabe olun. Burada İslam sözüdür. Bilirsiniz, İslam sözünün e, lüğəti mənası tabe olmaqdır. E, ina, i̇nabət, yəni el-inabə el ərəb ərəb şəriətdə, yəni ayə və hədislərdə gələndə. Əgər tək gələrsə, yalnız el-inabə gəlirsə, onda İslam və iman mənasındadır. Yəni e, İslamı qəbul edin, iman edin, aydınlığı tabe olun. Lakin izə qulinat bilislami. Daha doğrusu tabe olun yox da biz inabətdən danışırıq. Yəni inabət, el inabə. Əgər tək gəlirsə cümlədə, hədisdə və ya ayədə onun mənası İslam və imandır. Aydındır, yəni iman edin, İslam İslamı qəbul edin. Müslüman olun. Lakin ida qurünət bil islami, lakin islamla bərabər gələrsə, yəni bir cümlədə bir eee beldiya, yəni bir yerdə yəni gələrlərsə, bir fikrin içində gələrlərsə, onda kanətil inabatu bil qalbi vəl islam bil jawarihi bil əməliz zahirə. Onda el inabə inabət qəlb olar, qəlbdə olan olar, yəni qəlblə təbə olun. eee iman mənasında, qəlbi itaat mənasında olar. İslam isə nə məna odlar? Zahiri əməllər, əzalarda edilən zahiri əməllər olar. Burada da vəənibu ila rabbikum və əslimulə yursuz ki, ənibu və əslimu. Bunlar bir yerdə gəlirlər. Əl-inabe-nəl-islam bir yerdə gəlirlər. Demək ki, birinci ayənin birinci hissəsi bizdə o ayədə olacaq qəlbə, ikinci hissəsi isə əzalara. Məsəlül iman və İslam izəcümə baina huma in sarəfə l-iman ilə l-i'tiqad a'malə l-qulub və l-İslam ilə a'malə l-cəvarih. Bu nəyə bənzəyir? İmanla İslam sözü kimi. Əgər imanla İslam sözü bir yerdə gələrsə, onda iman etiqada aid olar, yəni qəlbin əməllərini bildirər, İslam isə əzaların əməllərini bildirər. Vaizən fərədə kullu vahid minhumā şamiləl-aḫar. Və sәүf yəti lihādə bayānun fī məḥallihī inşəallahu təala. Yox əgər onlar ayrı-ayrı gələrlərsə, yəni cümlədə bir yerdə yox, ayrı-ayrı gələrlərsə, onda hər biri o birsinin mənasını da şamil edər. Yəni aydındı? Yəni iman həm İslam demək ola, həm qəlbi əməllərə aid olar həm zahiri, yəni əzaların əməllərinə, həmçinin İslam da tək gəlirsə həm imanı, iman mənası verir, həm də İslam mənasını və deyir ki, bunun öz yeri var. İnşallah iman və İslam sözləri barədə, onlar bu məfhumlar barədə növbəti dərslərimizdə inşallah keçəcəyik. Qaləl <laughs> musannifuhu rahimuhullah və dalilul istianati qəuluhu taala iyyaka na'budu və iyyaka nasta'in. Və fil hadis: "Əgər kömək istəsən, Allahdan kömək istə." Malif keçir növbəti ibadətə və deyir ki, istianənin dəlili. İstianə Allah təala Fatiha surəsi 5-ci ayədə buyurur ki, "Yalnız sənə ibadətdirik və yalnız səndən sənə istianə edirik." Yəni kömək diləyirik, kömək istəyirik. Həmçinin hədisdə gəlir ki, əgər kömək istəsən, əgər istianə etsən, ə, yalnız Allah'a Allahdan kömək istə, yalnız Allaha istianə et. Aydındı? Yəni istianə, eee lüğətdə mən baxmışam, var bizim dilimizdə. E, lakin çox həیف ki, insanlar dindən həیف eee uzaq düşdüklərinə görə nisbətən ona görə bu sözlər unutulur, artıq istifadə olunmur. Amma yəni köhnə sözlər olaraq bəziləri qorunub, yəni lüğətlərdə, kitablarda qalır. Əşşar El isti'anatu talabul avni. İsti'nâ şeih diyor ki isti'nâ nedir? Kömey istemek idi. Kömey talep etmek, kömey istemek. Ve hiye kısmân ve o iki kısımdır. Burada iki kısım mahluktan kömey isteməyin kısımlarıdır. Yani bunu qeyd etməyə lazımdır. El avvalu talabul avni min el mahluki fima la yeqdiru alayhi illa Allah. Birincisi məxluqdan yalnız Allahın qadir olduğu bir şeyi istəməydi. Kömək istəməydi. Yəni yalnız Allahın qadir olduğu bir şeydə sən məxluqdan kömək istirsən. Yəni ruzunu sənə yalnız Allah verə bilər, məsələn, övladı sənə yalnız Allah verə bilər. Hə? Yalnız Allah səni sənə şəfa verə bilər, nə bilim öldürüb dirildə bilər və s. Sən isə bunu ə, məxluqdan istəsən bu nədir və hada xalisu haqqihi subhana ve taala və sarfehu liqeyrillahi şirkun akbaru mukhrijun anil millah bu alxalis allahın haqqıdır aydındır bu şeylərdə istihanə istənilməsi kömək dilənilməsi yalnız allahə aiddir onun xalis haqqıdır və allahdan qeyrisinə bunu sərf etmək Allahdan qeyrisindən bu şeylərdə kömək istəmək nədir? Böyük şirkdir, hansı ki, İslamdan, İslam dinindən çıxartdır. Və sani ist məxluqdan istəməyin, kömək istəməyin daha dorsu. 2-ci növü talabul auni min al-makhluq fima yaqdiru alayhi al-makhluq. 2-ci növü isə məxluqdan onun qadir olduğu, onun bacardığı bir şeydə kömək istəməyidir. Wa shurutu hadha wa bunun da şertləri var. Avvelan an yakuna al-makhluqu qadiran. Lianna ka law ista'anta bi ghayri qadirin wa anta ta'lamu min halihi zalika fa innaka ahrajtahu wa kallaftahu ma la yatiq. Wa hadha la yajuz. Birinci şərt odur ki, həmin məxluq bu şeyə qadir olmalıdır. Yəni bunu bacarmalıdır, bunda olmalıdır ki, sən kömək eləsin. Çünki sən bacarmayandan kömək istəsən aydındır. Və bilirsən ki, bu hallı belədir. Yəni bu bacarmır. Sən onu pis vəziyyətə salmış olursan və onun bacarmadığı bir şeylə onu yükləmiş olursan və bu da icazəli deyil. Burda qardaşlar fikir verin. Bu bu gisim hansı gisimdir? Yəni əslində məxluqun qadir olduğu bir şeyi ondan bir şey daha ondan kömək istəməyidi. Hə? Və bunun şərtlərində isə fikir verin nə deyir. Birinci şərt odur ki, həmən o məxluq Ümummən insan sənə məsələn kömək eləyə bilər. Məsələn, yəni sən deyə bilərsən ki, gəl mənə kömək elə. Ə, tutaq ki, bu ağır bir əşyanı məsələn qaldıraq. Aydındır? Ümummən bunu ə, insandan bunda kömək istəyə bilərsən. Çünki bu insanın qadir olduğu bir şeydir. Yalnız Allah'a aid bir şey deyil. Düzdür? İstəyə bilərsən. Bu bu növdəndir. Lakin bunun da şərtləri var. Birinci şərt nədir? Həmen o istədiyin insan buna qadir olmalıdır. Yəni xəstə olan, tutaq ki, yerindən dura bilməyən bir insan və uşaq, zəyif olan bir insan və ya məsələn, əli olmayan bir insan və s. yəni bu bu insan hal-hazırda buna qadir deyil. Sən bu, bundan bunu istəməyin nədir? Onu pis vəziyyətə salmaqdır və bu icazəli deyil. Və ya, bilirsən ki, bir insan kasıbdır, aydındır. Sən ondan məsələn borc istəməyin, yardım istəməyin və s. onu bu icazə eldi. Səni an yekuna hayyan. İkinci şərti isə nədir? Bu insan, bu məxluq, yəni yaşayan, sağ olmalıdır. Ölüdən istəmək olmaz. Aydındır? Səlisən an yekuna hadiran. Üçüncü şərti isə o elçatan olmalıdır. Yəni ə, yanında olmalıdır. Yəni sən onunla o səni eşitməlidir. Aydındır? Və qad istəyan bil qayib fi ahwal muayyana qad yettasil bi qayib aw yukatibu fi yatlub minhu al-i'ana bi malihi aw bi jahi lakin biz bunu bu şərtlərindən bəzisini keçən dəfə e, istəmək barədə ümumən e, keçmişdik və orada da yadınızdadsa demişdik ki o sənin istədiyin insan e, səni eşitməlidir və burada bəzi hallarda demişdik ki, yəni yanında olmalıdı da belədir. Burada yanında olmalıdı ki, səni eşitsin, sənə cavab verə bilsin. Və demişdik ki, bəzi hallar indi müasir dünyamızda e, mümkündür ki, heç yanında da olmasın. E, məsələn, zəng eləyə bilərsən və ya ona yaza bilərsən və ondan e, malı ilə və ya e, yəni hörməti ilə və s ə vasitəçiliklə və s. Nəyini, nə nə nəniyə bilərsən? Kömək istəyə bilərsən. Yəni bunda heç bir problem yoxdur. və fil ayəti əmr bil ibadət vəl istianə. İyyək nəbüdü və iyyək nəstəin. Bu ayədə bizim Fatiha surəsində hər namazda, hər rükatda oxuduğumuz bu ayədə nə var? İbadət və ə, yalnız Allah'a ibadət və yalnız Allahdan kömək istəmək barədə əmr vardır. Və sırru zalika qala bəzi əhl-i ilmi ləənəhu la yumkinu ada'u al-ibadəti alə wəjəhiha al-sahihī tūna al-isti'ānə billahi subhānəhu wə ta'ālā. Və bəzi ilm əhlinə deyirlər, niyə görə bu ayədə deyirik ki, iyyāka na'budu və iyyāka nasta'īn. Birinci deyir ki, yalnız sənə ibadət edirik və, və dalınca niyə görə deyirik yalnız səndən e, kömək diləyirik. Çünki bu deyir, burada bir sir var və bu sir də nədir? Çünki birinci ibadət edirik, o ibadəti səhih, düzgün formada əda etmək yalnız Allahdan kömək istəməklə mümkündür. Aydındır? Yəni Allahdan kömək istəməsən, Allah sənə ə etməsə sən Allahı düzgün şəkildə ibadət edə bilməzsən. Qaləl musennifuhu rahimehullah və dəlilul istiaadeti qəuluhu taala qul əuzü birabil fələq və qul əuzü birabinnas. V müəllif nəbət ibadətə keçir və deyir ki, istiaadənin yəni istiaadən mənası sığınmaqdır dəlili Allah təalanın d sübhün rəbbinə sığınıram. Fələq surəsi 1-ci aya və Nəs surəsi 1-ci aya d insanların rəbbinə sığınıram. Bu ayələr istiazanın, sığınmağın Allah'a ibadət olmağının dəlilidir. الشرح شرح دير هاتان الآيتان الكريمتان أوله أولاهما بداية سورة الفلق وثانيهما بداية سورة الناس والشاهد منهما في الاستعادة بالرب وهو سبحانه وتعالى رب الناس بدير كي Ə ayət-kərimət, hörmətli ayələr. Birincisi Fələq surəsinin əvvəlidir, ikincisi isə Nəs surəsinin əvvəli və burada bizə lazım olan hissədə nədir? Burada Rəbbə sığınmaq ə, qeyd olunur. Rəbbə pənah gətirmək, Rəbbə sığınmaq və Rəbb də nədir? Allahdır subhanə və təala insanların Rabbiy və istiaza hiy talabul auzi və iltijao ila Allah subhanahu wa taala. Haraben min al makruhat və istiaza da nədir? Sığın, sığınacaqın istəmək. Allaha pənah gətirmək, Allaha yönələrək ondan ə, qorunmaq istəmək, yəni ona sığınmaq. Yəni xoşlamadığın şeylərdən qaçaq, yəni pis şeylərdən, zərərli şeylərdən qaçaq, onlardan Allah'a sığınmaq. Aydındır? <hətəniz> suratəni, fələq, və hatani suratani kema ta'lamun huma suratu'n-nas vəl-fələq və qad tadammanat suratu'n-nas xassatan ən növə təvhidi salasa. Dedik ki, bu kisura bilirsiniz ki, an-nas və el-fələq surələridir və an-nas surəsi burada gözəl bir faydadır. Xüsusi olaraq təvhidin hər 3 növünə əhatə edir. Təvhidür rububiyya. Qul əuzü birəbbin nas. Təvhidin 3 növü hansıdır? Birincisi rububiyyət təvhidi. Bu hansı ayədən götürürük? D İnsanların Rəbbinə sığınıram. İnsanların Rəbb-i, Rəbb nədir? Rububiyyətdir. Deməli yalnız Allahdır bizim Rəbbimiz. Və təvhidul uluhiyya və uluhiyyət təvhidi, ibadət təvhidi. İləhin-nəs. 3-cü ayədə deyir insanların ilahi. İnsanların ilahi, ilahına sığınıram. İlah nədir? İbadətə haqqı olan adında. Və təvhidü'l-əsmā'i və sıfāt, Məlikin-nəs. V adlar və sifətlər təvhidi nədir? Də burada dəlil nədir? 2-ci ayədə Məlikin-nəs. İnsanların maliki. İnsanların sahibi, insanların maliki. Yəni mülk yalnız Allah təala-ya məxsusdur. Bu da nədir? Məlik adı Allah təalanın gözəl adlarından biridir. Demək ki, Ənnəs surəsi rububiyyat, uluhiyyat və əsmə və sifət təvhidini hər üçünü özündə şamil edir. Fə uləmə ona və əimmatuna heynə qarrəru anva'ət-təvhidi səlasəti. Ləm yqarrəruha i'tibatan min anfusihim. Bəl bi istiqra'il kitab və sünnə. V burda fikir verin. Şeyx deyir ki, bizim alimlərimiz, imamlarımız Təvhidin 3 qismini təqrir edəndə, yəni qayda olaraq qoyanda, kitablarında yazanda ki, təvhidin 3 qismi var, onları səbəbsiz olaraq özbaşına, öz özlərindən çıxartmıblar. Aydındır? Yəni oturub özündən kimsə uydurmayıb ki, təvhidin 3 növü var. Əksinə, nədən ne, götürüblər? kitab və sünnədən, Quran və sünnələri oxuyanda, ən-nə surəsini, məsələn, bayaq dediklərimiz və s. oxuyanda oradan artıq çıxardıblar ki, nədir? Aha, deməli təvhidin 3 qismi var. Çünki təvhid barədə danışanda ya Allahın rububiyyəti barədə danışılır, ya uluhiyyəti barədə danışılır, ya da ki onun gözəl adı və uca sifətlərindən danışılır. Demək, Allahın təvhidi, Allahı təkleşdirmək 3 növdür aydındı və min aqdemil mutakəllifinə bi təqsimil təvhidi əbu Yusuf sahibü Əbi Hənifə rəhməllahu cəmiə. Və təvhidi 3 qismə, daha doğrusu təvhidi qisimlərə ayran bir neçə qisminin olması barədə danışanlardan ilk danışanlardan biri də Əbu Hənifənin dostu tələbəsi olan Əbu Yusufdur. Allah bütün alimlərimizə rəhmət etsin və bununla bugünkü dərsimiz eh tamamlanır vallahu a'lem wa sallallahu wa sallama ala nabiyyina Muhammad